Caucasian Bureau decided to Karabakh to be a part of Azerbaijan. Paşinyanın məşhur Caucasian Bureau söhbətini bəlkə də sosial şəbəkədə yamsılamayan az adam tapılar. Amma bu Caucasian Bureau nədir, nə deyib, əslində söhbət nə tər olub soruşsaq, bəlkə də çoxumuz bu məsələyə fransız qalarıq. Yalansa fransız ki ilan vursun dilindən. Əşki, onsuz da orada İlham Əliyev Paşinyanı nəyi var sındırıb. Qarabağda bizimdir, vəssalam. Bir kəlmə də yoxdur. Paşinyan, nə oldu bəs? Amma birgə yaşayış məsələlərinin də gündəmə gəldiyi bir vaxtda hər bir Azərbaycanlının ömründə bircə dəfə də olsun erməni ilə rastlaşmaq ehtimalı böyükdür. Ona görə nə vaxtsa siz də ermənilərin moralini sındırmaq istəyirsinizsə, onda tariximizi yaxşı bilməlisiniz. Bu videoya baxsanız, like eləsəniz, həm özünüz məlumatlı olarsınız, həm də məlumatın daha çox insana çatmasına kömək etmiş olarsınız. Bu Caucasian Bureau söhbətini mən də bir çox mənbələrdən araşdırdım. Ən doğru məlumata isə saxta.info saytında rast gəldim. Əslində söhbət belə olub. Ermənistanın keçmiş müdafiə naziri Seyran Ohanyan Ermənistan parlamentinin sədri Ararat Mirzoyana açıq məktub ünvanlayıb. Azərbaycanla Ermənistan arasında sərhədin 32 il əvvələ aid keçmiş Sovet İttifaqının sərhəd nişanlarına əsasən tərtib edildiyini xatırladan Ohanyan məktubunda parlament sədrinə suallar da verib. Suallardan birində Ohanyan Qarabağla bağlı məqama toxunub. Güman eləyirəm ki, siz Ermənistanın dırnaqarası arsağının 1921-ci ildə Stalinin əmri ilə Azərbaycana təslim edildiyini bilirsiniz. Göründüyü kimi bu sualla Ohanyan Dağlıq Qarabağın 1921-ci ildə Stalinin göstərişi ilə Azərbaycana verildiyini iddia eləyir. Saxta.info Ermənistanın sabiq müdafiə nazirinin bu iddiası ilə bağlı tarixi sənədlər əsasında araşdırmalar aparıb. Seyran Ohanyanın xatırlatdığı tarixlə bağlı arxivdə konkret sənəd mövcuddur. Söhbət Rusiya Komünist Partiyasının Mərkəzi Komitəsinin Qafqaz Bürosunun 1921-ci ilin 5 iyul tarixində keçirilən iclasından gedir. Həmin iclas Rusiya Komünist Partiyasının Mərkəzi Komitəsinin üzvü Stalin, Qafqaz Bürosunun üzvləri Orjonikidze, Kirov, Oraxlişvili, Fiqanter, Nərmanov, Myasnikov və Azərbaycan SSR Xalq Xarici İşlər Komissarı Hüseynovun iştirakı ilə keçirilib. Və iclasda Ohanyanın iddia elədiyi kimi Dağlıq Qarabağın Ermənistandan alınıb Azərbaycana verilməsinə deyil, Azərbaycan Sovet Sosialist Respublikası sərhədlərində saxlanılmasına dair qərar verilib. Qərarda deyilir: Müsəlmanlar və ermənilər arasında milli sülhün zəruriliyindən və yuxarı və aşağı Qarabağın Azərbaycanla kifayət qədər iqtisadi əlaqələrini nəzərə alaraq Dağlıq Qarabağ Azərbaycan Sovet Sosialist Respublikasının tərkibində saxlanılsın. Ona Muxtar vilayətin tərkibində saxlanılan inzibati mərkəzi Şuşa şəhəri olmaqla geniş vilayət muxtariyyəti verilsin. Səs verirlər 4 lehinə, 3 bitərəf. 2. Azərbaycan MK-ya tapşırılsın ki, sonradan Rusiya Komünist Partiyasının Mərkəzi Komitəsinin Qafqaz Bürosunun təsdiqinə verməklə Muxtar vilayətinin sərhədlərini müəyyən eləsin. 3. Rusiya Komünist Partiyasının Mərkəzi Komitəsinin Qafqaz Bürosunun rəyasət heyətinə Dağlıq Qarabağın Fövqəladə Komitəsinə namizəd haqqında Azərbaycan və Ermənistan Mərkəzi Komitəsi ilə danışıq aparılması tapşırılsın. 4. Azərbaycan Mərkəzi Komitəsi tərəfindən Dağlıq Qarabağın muxtariyyət həcmi müəyyən edilsin və təsdiq üçün Mərkəzi Komitəsinin Qaf Bürosuna təqdim edilsin. Sözü gedən qərarda əksini tapan detalları təqdim olunan fotoşəkildə də aydın görmək mümkündür. Dağlıq Qarabağa muxtariyyəti isə 2 il sonra 1923-cü ildə verilib. Belə ki, 7 iyul 1923-cü ildə Azərbaycan Sovetləri Mərkəzi İcraiyyə Komitəsi
Qasımov və Xanbudaqovun imzası ilə Dağlıq Qarabağ Muxtar Vilayətinin yaradılması haqqında dekret verilib. Qərara əsasən Qarabağın dağlıq hissəsində Xankəndi şəhəri inzibati mərkəzi olmaqla Dağlıq Qarabağ Muxtar Vilayəti yaradılıb. 1923-cü ilin sentyabr ayında Xankəndi şəhərinin adı dəyişdirilərək 26 Bakı komissarlarının rəhbəri Stepan Şamyanın adı ilə Stepanakert adlandırılıb. Göründüyü kimi sənədlərdə Dağlıq Qarabağın Ermənistanın tərkibində olması ilə bağlı hər hansı məqam yoxdur. Bu təbii ki, Dağlıq Qarabağ adlı coğrafi məkanın tarixən Azərbaycan torpağı olması ilə bağlı idi. Bu fikri əsaslandırmaq üçün ermənilərin Dağlıq Qarabağa köç tarixinə nəzər salmaq kifayətdir. Qeyd eləyək ki, ümumiyyətlə ermənilərin Cənubi Qafqaz ərazisinə köçü 1813-cü ildə və 1828-ci ildə Rusiya ilə Qacarlar dövləti arasında imzalanan Gülüstan və Türkmənçay müqavilələrindən sonra başlayıb. – 1828-ci ildə fevralın 10-da imzalanmış Türkmənçay müqaviləsinin məhz 15-ci maddəsi ermənilərin köçürülməsini nəzərdə tutur və buna şərait yaradırdı. Məhz bu maddəyə əsasən İrandan və Türkiyədən ermənilər Cənubi Qafqaza köçürülüb. İrandan köçürülən ermənilərin sayı 50-40 min, Türkiyədən köçürülənlərin sayı isə 90 min nəfər təşkil edib. Qeyd eləyək ki, bu prosesdə həmin vaxt Çar Rusiyasının Tehranda səfiri olan Aleksandr Sergeyeviç Griboyedov rol oynayıb. Onun tövsiyələri ilə ermənilərin İrandan Ermənistanın indiki paytaxtı İrəvana, həmçinin Naxçıvana və Qarabağa köçürülməsi prosesi tam yerinə yetirilib. Elə Griboyedovun qeydlərində bu məqam, yəni ermənilərin İran ərazisindən, daha dəqiq desək, Cənubi Azərbaycan ərazisindən Çar Rusiyasının ərazisinə, indiki Şimal Azərbaycana köçürülməsi prosesi aydın şəkildə əksini tapıb. Həmin qeydlərdə əksini tapan ermənilərin çox hissəsi Qarabağdakı müsəlman torpaq sahiblərinin ərazilərində məskunlaşdırılıb məlumatı bir daha ermənilərin Qarabağ ərazisinə köçürülməsi prosesində inkara yer qoymur. Ermənilərin Qarabağa aidiyyatının olmadığını bir başqa sənəd əsasında da sübut eləmək mümkündür. Söhbət 1805-ci ildə Qarabağ xanlığı ilə Çar Rusiyası arasında imzalanan Kürəkçay müqaviləsindən gedir. Kürəkçay sülh müqaviləsində erməni xalqı haqqında bir kəlmə də yoxdur. İbrahim xan bir tərəfdən və Rusiya generalı digər tərəfdən imzalayıb. Bəzi erməni tarixçi və siyasətçilər bu tarixi həqiqəti saxtalaşdıraraq Qarabağın güya erməni vilayəti olaraq Rusiyaya birləşdirildiyini iddia eləyirlər. Halbuki 11 maddəlik müqavilədə ermənilərə aid bir maddə belə olsun yoxdur. Saxta.info qeyd edilən tarixi faktları əsas götürərək bu qənaətə gəlir ki, Ermənistanın sabiq müdafiə naziri Seyran Ohanyanın Dağlıq Qarabağa aid iddiasının heç bir əsası yoxdur.